Ukrayna prezidenti Volodymyr Zelenski qızğın döyüşlərin getdiyi Baxmut şəhərinin ələ keçirildiyini etiraf edib. Bu barədə dövlət başçısı 7-lik qrupunun samitində jurnalistlərin Baxmutun Kiyevin nəzarətində qalıb-qalmadığı barədə sualını cavablandırarkən bildirib. Düşünürəm ki, yox, bugün Baxmut ancaq bizim qəlbimizdədir, deyə o Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden'lə görüşdən öncə açıqlayıb. Bunun faciə olduğuna deyən Ukrayna lideri şəhər heç nə qalmadığını vurğulayıb. Xatırladaq ki, ötən gün Yevgeni Prigojinin başçılıq etdiyi Wagner özəl hərbi şirkəti daha sonra isə Rusiya Müdafiə Nazirliyi Ukraynanın Baxmut şəhərini ələ keçirdiyini açıqlamışdı. Svoboda'nın verdiği məlumata görə isə Rusiya Prezidenti Vladimir Putin Baxmutun tutulması ilə bağlı Wagnerçiləri və ordunu təbrik edib. Prezidentin mətbuat xidmətinin yaydığı məlumatda Putin şəhərin alınmasında fərqlənənlərə dövlət mükafatı vəd edib. Wagner muzlu döyüşçülərin komandiri Yevgeni Prigojin Baxmutun mayın 20-si günorta saatlarında ələ keçirildiyini bildirib. Baxmut uğrunda döyüşlər 15 aydır davam edir.